Həmişə olduğu kimi festivalımız bu ildə yüksək səviyyədə keçdi. Festivaldan qabaq həmişə həyəcanlanıram ki, görəsən necə keçəcək. Hər şey istədiyimiz kimi oldu. Festivalda yenə də məşhur orkestrlər, solistlər, ifaçılar iştirak etdi. Kiyev virtuozları simfonik orkestrinin konsertlərinin hər birini şedevr adlandırmaq olar. Xüsusilə azərbaycanlı gənc solistlərin, musiqiçilərin ifaları məni çox təəccübləndirdi. Как вот на концерте, например, с консерваторским оркестром.